Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Səs TV-nin canlı yayımında açıq söhbət analitik informasiya proqramıdır. Bugün biz partiyalararası siyasi diyaloqdan, eləcə də radikal düşərgədəki vəziyyətdən danışacağıq. Təbii ki, bununla bağlı qonağımız var. Qonağım Ana Vətən Partiyasının sədr müavini Arzuman Abdulkərimovdur. Xoş gördük, Arzuman müəllim. Xoş gördük. Arzuman müəllim, fevralın 19-unda Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin müdürü Ədalət Vəliyevin rəhbərliyi ilə siyasi diyaloqun Azərbaycan modeli mövzusunda növbəti görüş baş tutdu. Belə görüşlərin keçirilməsi ölkədə siyasi diyaloqun təşviqinə nə kimi töhfələr verəcək? İstəyərdi bu məqamlar aydın gəlir. Ümumiyyətlə, görüş özü çox belə deyək, səmərəli keçdi. Mən ilk öncə onu deyim ki, nə qədər ki cəmiyyət var, nə qədər ki iqtidar var, nə qədər müxalifət var, diyaloq həmişə gündəmdə olmalıdır. Çünki cəmiyyətin inkişafı, siyasi institutların inkişafı, dövlətin ümumilikdə inkişafı həmişə diyaloqlardan keçir. Diyaloq ümumi işin xeyrinədir, yəni diyaloq ümumi işin ziyanına deyil. Nə qədər ki biz, belə deyək, müxtəlif düşüncəli insanlar ola bilər, müxtəlif yanaşma ola bilər, müxtəlif fikirli qüvvələr var, müxtəlif yanaşma qoyan siyasi qüvvələr var, ictimai şəxslər var, media qurumları var. Bunların arasında nə qədər konsolidasiya olarsa, bəli, müxtəlif də cəmiyyətin müxtəlif təbəqələri var, onları təmsil edən, belə deyək, partiyalaşmamış insanlar var. Nə qədər ki bunların arasında səmərəli görüşlər olarsa, nə qədər ki bunlar bir-biri ilə çox danışarlarsa, bu ümumi işin xeyrinədir. Bu görüşlərdən də biri iki gün öncə baş tutdu, müvafiq şöbə, siyasi partiyalar və qanunverici orqanla iş şöbəsi bu tədbiri təşkil etmişdi. Tədbirdə 50-yə yaxın ölkədə tanınan ictimai şəxslər, qeyri-hökumət təşkilatının rəhbərləri, media rəhbərləri, millət vəkilləri, gənc liderlər var idi tədbirdə, hansı ki onlar da indi cəmiyyət üçün açılırlar, elə bunun özü yaxşı bir addımdır ki, o gənc liderlərin, bəli, gənc liderlərin o tədbirə dəvət olunması özü müsbət bir addımdır. Yəni nə deməkdir? Bu bir işarədir, bu bir mesajdır ki, dövlət ardıcıllığı qoruya bilir. Yəni dövlət bu ardıcıllıq, o yüksəliş pilləkanını gənclər üçün yolları aça bilir. Yəni tədbirdə iştirak edən insanlar hamısı cəmiyyətdə rəy lideri kimi tanınan şəxslər idi. Yaxşı diskusiyalar getdi, kifayət qədər ciddi təkliflər səsləndirildi. Təxminən 2 saada yaxın davam etdi tədbir, şöbənin əməkdaşları iştirak edildi. Mən onu deyim ki, ümumiyyətlə bu şöbə yaranandan çox ciddi addımlara imza atdı. Mən həmişə deyirəm, bilirsiniz, idarə etmədə bir var yanaşma sistemli. Bu bir başqa məsələ. Amma fərdlərdən də, şəxslərdən də çox şey asılıdır. Kadrın şəxsi keyfiyyətləri də bu məsələdə rol oynayır. Onun yanaşması işıqlıdırmı, aydındırmı bu orada o şöbədə mi, o olduğu yerdə rəhbərlik edən insanı mı? Bu baxımdan Ədalət müəllim bu vəzifəyə gətirilənlən, təyin olunandan, təbii ki, bu şöbə də dövlət başçısının istəyinə uyğun yaradılıb. Əgər dövlət başçısı ölkədə siyasi mühitin inkişafını istəməsəydi, o niyə deyirəm, arada alternativ radikal fikirlər səsləndirilir ki, dövlət maraqlı deyil ölkədə siyasi institutların inkişaf etdirilməsində. Əgər dövlət maraqlı olmasaydı, dövlətin rəhbəri maraqlı olmasaydı, belə bir şöbə yaradılardı mı? Yaradılmazdı. Yəni, bu şöbənin yaradılması onu göstərir ki, Azərbaycan dövləti ümumilikdə, gələcəkdə siyasi institutların inkişafında maraqlıdır. Ümumiyyətlə, arzumam, bu kimi görüşlərdə daha çox hansı məsələlər müzakirə olunur, yəni cəmiyyət üçün aktda olan? Bir çox məsələlər, bilirsiniz, cəmiyyəti narahat edən məsələlər. Ümumiyyətlə, yenə deyirəm, cəmiyyətin inkişafı alternativlikdən keçir, alternativ fikirdən keçir. Bir zamanlar yadınızdadır, elə bir uçurum yaranmışdı ki, belə deyək, xüsusilə də administrasiya ilə cəmiyyətin arasında. Onlar sanki kimləri istəyirdilər, belə deyək, təqdim edirdilər, kimləri istəmirdilər. İndi isə bu məsələlər kifayət qədər yumşaldılıb, kifayət qədər yumşaldılıb. Amma təbii ki, problemlərimiz yenə də var. Bu problemlərində həll olunması üçün, bax, bu kimi səmərəli görüşlər mütəmadi olmalıdır. Mən düşünürəm ki, mütəmadi də olacaqdır. Çünki orada Hörmətli Ədalət müəllim öz çıxışında da dedi ki, biz bundan sonra da cəmiyyətin müxtəlif təbəqələri ilə görüşlərimizi davam etdirəcəyik. Yəni, orada da, yenə deyirəm, kifayət qədər ciddi təkliflər səsləndirdi. Məsəl üçün, ADA Universitetin prorektoru
Fazil. Fariz müəllim. Fariz müəllim. Fariz müəllim çox yaxşı bir təklif verdi ki, biz əgər gərəkərsə, istənilərsə, təklifimiz dəstəklənərsə, biz xaricdən siyasi PR-çılar gətirək. Biz gənc liderlər üçün, siyasətlə məşğul olan insanlar üçün bir seminarlar təşkil edək. Məsələn, bilirsiniz, hər şey, bütün siyasi təkliflər hamısı küçələrdə, mitinglərdə həll olunmur. Yazışmalar var, indiki müasir dövrdə belə deyək təkliflər var, o təkliflər qaldırılmalıdır. Amma siyasi lider necə etməlidir ki, onun təklifi muhatab alınsın, türkler deməli, gündəmə gətirilə bilsin. Təbii ki, yenə deyirəm, mitinglərdə, piketlərdə konstitusion hüquqlardır. Bunlardan da yararlanmaq lazım, bunlardan da istifadə etmək lazım. Amma bu bildiyiniz kimi həmişə baş tutmur, həmişə də mümkün deyil. O tonusu qaldır, o cəmiyyəti oynat yerindən yox. Hər şey üçün cəmiyyəti küçəyə çağırmaq olmaz ki. Yəni, o ən sonunda tətbiq oluna biləcək məsələlərdir. Həm də bir qədər kəskin yanaşmadı. Bir qədər, mən deyərdim, orada agressiya yaranır istənilən halda. Yəni, bu da gələcəkdə dövlətə, dövlətçiliyə zərər verə biləcək məsələlərdir. Biz nə edə bilərik? Biz, məsəl üçün, yenə deyirəm, gələcəkdə bir fikrimizin dəstəklənməsi üçün Konstitusiyanın bizə verdiyi hüquqlar və 40 min imza toplaya bilərik, onu Milli Məclisin gündəminə, gündəliyinə gətirə bilərik. Yəni, bax, bu kimi məsələlər, Fariz müəllimin o təklifi mən çox bəyəndim ki, biz gətirə bilərik və belə seminarlar təşkil edə bilərik. İndi orada müxtəlif politologlarda danışıq, çox səmərəli fikirlər var idi əslində. Ümumiyyətlə, Arzuman mənim, siyasi dialogdan söhbət gedirsə, bu proses necə olmalıdır, bu dialoglar çərçivəsində nə kimi addımlar atılmalı və hansı dəyişikliklər edilməlidir? Baxın, mən düşünürəm ki, bax, bir də qayıdıram önə, 2000, bildiyiniz kimi 19-cu ilin əvvəllərindən siyasi partiyalarla iş şöbəsi, Ədalət müəllimin timsalında siyasi partiyalarla görüşlərə başladılar. Baxın, 50 siyasi partiya həmən çox sıcaq münasibət göstərdi bu məsələyə. Görüşlər hətta bir partiya sədri ilə bir neçə dəfə baş tutdu. İctimai şəxslərlə, rəy liderləri ilə bir neçə dəfə şəxsən şöbə rəisinin özü görüşdü və onların təklifləri alındı. Onların təklifləri alındı, dövlət rəhbəri qarşısında qaldırıldı. Məsələn, belə fikirlər var ki, siyasi partiyalar haqqında qanun artıq yenilənməlidir. Mən də düşünürəm ki, belə olmalıdır. Burada, çünki cəmiyyət inkişaf edir. Bu partiyalar haqqında qanun, mən belə səhv edirəm, 92-ci ildə qəbul olunan bir qanundur. Və bu dünya dəyişir, yanaşma dəyişir, insanların təfəkkür, bəli, cəmiyyət inkişaf edir. Yəni, biz o qanunlarla ola bilər, gələcəyə gedə bilmərik. İndi, bax, ən belə deyək, öndə duran bizim təkliflərdən biri budur ki, bu qanuna bir də baxılsın. Mən düşünürəm, şöbə də bu məsələdə maraqlıdır. İndi, yenə deyirəm, qanunların qəbul olunması üçün bir gün, bir saat, iki gün vaxt azlıq edir. Yəni, bunun üçün zaman lazımdır. Bu verilən təkliflərin hər biri dəyərləndirilməlidir. İndi siz təsəvvür edin, 50-yə yaxın siyasi partiya bu təklifləri verirsə, bunun hər biri dəyərləndirmək üçün bir zaman lazımdır. Amma burada iki siyasi partiya o görüşdə iştirak etmirdi başlanğıcda. Ona toxunacağım ki, yəni dialogda iki partiyanın iştirak etməməsi nə? Amma sonradan Müsavat Partiyası bu görüşdə iştirak etdi. Yəni Müsavat Partiyası təmsil olunan, amma Azərbaycan Xalq Cəbhəsi Partiyası həmin dialogdan imtina etdi. Yəni baxın, səmimi yanaşma qoya bilmədilər məsələyə. Arzuman mənim, elə qeyd etdiniz ki, iki partiya iştirak etmədi, amma onların iştirak etməməsindən bağlı həm də müəyyən şərtlər irəli sürdülər onlar. İstəyərdim ki, həmin şərtlər nə dərəcə? Yox, şərtləri burada, belə deyək, virtual aləmdə irəli sürmək lazım deyildi. Elə o görüş ondan ötürü idi ki, orada şərtlər irəli sürülsün. Bəs niyə həmən vaxt? Orada müzakirə edilsin. Bax, gəlirəm məsələyə, ardıcılıqla gəlirəm. Biz sonra nə baş verdi? Sonra Tovuz hadisələri baş verdi. 50 partiya, hansı ki o görüşlərdə iştirak etmişdi, bir gecənin içində Ali Başkomandanı, ordunu, dövləti, dövlətçiliyi dəstəkləyən bəyanata dərhal heç bir müzakirəsiz imza atdılar və hər biri bəyanat verdi ki, vətən məsələsində, dövlət məsələsində biz siyasəti dondururuq. Nə gözəl dövlət. Yəni, dövlət budur, dövlətin inkişafı budur. Amma yenə də həmin iki partiya, belə deyək də, bu məsələdən kənarda qaldılar. Və bir ay sonra, iki ay sonra vətən savaşı başladı. Vətən savaşında da eyni tavır göstərdilər. Yəni, indi biz onu belə adlandırıq, 50+1 formatı adlandırdıq. Yenə, belə deyək, hökumət tərəf yenə bu məsələdə öz səmimiliyini göstərdi. Olsun, 50+1 formatı da dedilər buna.
Amma yenə nəticədə Azərbaycan Xalq Cəbhəsi partiyası bu bəyanata qoşulmadı. Yəni bundan o tərəfə bizim bir savaşımız var idi mi ki, biz hamı 30 ildir pafosla Qarabağdan danışır, bizim işğal altında olan torpaqlarımızdan danışır, Şuşadan, Xankəndindən, Xocalıdan danışır. Yəni bax gəldi gün o gün oldu ki, vətən savaşı başladı. Həmin qüvvələr idi, deyirdilər ki, bu iqtidar vətən savaşı etməyəcək, bir qarış belə olsun torpaq almayacaq. Nə oldu? Tamamilə başqa. Tamamilə əksi oldu, bəli. Hətta mən sizi əmin edirəm ki, iqtidarı dəstəkləyən insanların içində belə bir şübhə var idi ki, yox, bu elə bir düyündür ki, bunu həll eləmək olmaz. Bu xarakteri kim qoydu ortaya? Ali Başkomandan qoydu. Bəli. Hələ 2016-cı ilin aprelində kim qoymuşdu bu xarakteri ortaya? Yəni, baxın, biz toxuya-toxuya gəldik, çıxdıq bura. İndi gəlirəm həmin format məsələsinə. Bəli. Kimlər kənarda qaldı? O radikal qüvvələr kənarda qaldı. Və bu gündə həmin qüvvələr zəfərə, qələbəyə kölgə salmaq istəyirlər. Bu təşkilatların, yəni qeyd etdiyiniz, adlarını seçdiyiniz təşkilatların tutduları mövqe prosesə hər hansı təsir göstərir? Təbii ki, göstərir. Bilirsiniz, baxın, cəmiyyətdə çaşqınlıq yaradırlar. İctimai rəydə çaşqınlıq yaradırlar. Nə qədər təsir edirlər, bu başqa məsələdir. Amma vətən məsələsi elə bir məsələdir ki, vətən müharibəsi, vətən savaşı elə bir məsələdir ki, burada fikir ayrılığı qoymaq olmaz, burada alternativlik qoymaq olmaz. Yəni, bizim işimizin adı həmin gün nə idi? Orduya dəstək, ordumuzun ruh halına dəstək, mənəvi dəstək, maddi dəstək, arxa cəhbə var idi. Bilirsiniz, biz hər biz arxa cəhbə sayılırdıq. Çünki savaşda ön cəhbədə deyildi, müxtəlif səbəb, yaş baxımından, xəstəlik baxımından iştirak eləyə bilmirdi ön cəhbədə. Bu arxa cəhbə idi. Hər birimiz, insanlar, gördünüzmü, əlinin əlcəyini çıxartdı, corabını verdi. Hər bir kəs səfərbər oldu, amma az bir qisim, o bizim belə deyək, elə haqlı olaraq radikal qüvvələr, adlandırdığımız qüvvələr, bax bu məsələdən kənarda qaldılar. Niyə bilirsinizmi? Ona görə ki, bunların bu iqtidara qarşı istifadə edə biləcəyi ən ciddi kart Qarabağ kartı idi. İqtidar da onu həll eləyirdi. Ali Başkomandan onu həll eləyirdi. Bilirsiniz, mən düşünürəm ki, artıq elə bir məqam gəlib ki, qalib ordunun, qalib dövlətin, Ali Başkomandan üçün, dövlət başçısı üçün püsü bir status düşünülməlidir. Bəli. Yəni, bu qələbədən yüksək heç bir qələbə ola bilməzdi. Azərbaycan müstəqilliyini əldə edəndən bu günə qədər bizim ərazi bütövlüyümüz tam deyildi. Amma bu gün hər kəs o ərazi bütövlüyünü tam olaraq, düzdür, BMT bizim ərazimizi tanıyırdı. Bəli. Amma necə? Biz özümüz ona razıydıq mı? Biz öz qəlbimizdə bu ərazi bütövlüyünün tam olmadığını bilirdik. Artıq bu məsələlər tamlanıb. Azərbaycanın İranla, Ermənistanla olan bütün sərhədlərinə Azərbaycan dövləti nəzarət edir. Bəli, xırda nüanslar var. İndi mən özüm qoydayım. Xankəndi ilə bağlı, Xocalı ilə bağlı, Xocavəndlə bağlı səslənən, cəmiyyəti narahat eləyən məsələlər var. Haqlı narahatçılıqdır. Orada sülhməramlıların davranışı, orada indiki o xunta rejimi var ki, Dağlıq Qarabağda onun davranışı bizləri qan et. Amma yenə də nə olacaq? Səbirli olacaq və güvənəcəyik kimə? Bu zəfəri bizə yaşadan Ali Başkomandanımıza. Bəli. Arzuman mən, bayaq vətən müharibəsinə toxundunuz. Belə bir sual vermək istəyirəm ki, 2-ci Qarabağ müharibəsi dönəmində ölkədəki partiyaların tutduqları mövqeyi necə qiymətləndirmək olar? Sizcə xarici qüvvəyə qarşı aparılan müharibədə ölkə daxilindəki müxalif partiyaların mövqeyi obyektiv olmalıdır, yoxsa bu qüvvəyə qarşı dövlətlə birlikdə mübarizə edilməlidir? Ümumilikdə müsbət dəyərləndirmək lazımdır. Çünki yenə deyirəm, o partiyaların içində savaşa qədər iqtidarı ən kəskin şəkildə tənqid edən partiya sədrləri var idi. Ən kəskin şəkildə iqtidarın siyasətini tənqid edirdilər. Siz özünüz də bilirsiniz kimlərdən gedir söhbət. Amma vətən savaşı başlayanda hər kəs belə deyək, necə ki vəd vermişdilər ki, vətən savaşı başlayarsa biz bütün siyasi fikirlərimizi dayandıracaq, siyasi fəaliyyətimizi donduracaq və elə də oldu. Təşəkkür. Təşəkkür, dövlət budur. Dövlət, bax, iqtidarlı, müxalifətli dövlətdir. Müxalifət yoxdursa, dövlət yoxdur. Yəni, müxalifət yoxdursa, iqtidar nə üçündür? Bilirsiniz, bunlar
iç-içədirlər. Bunlar dövlətdirlər. Hərdən belə qara güruhcasına səslənirlər ki, falan müxalifət partiyasının sədri getdi, tutaq ki, administrasiyada görüşdü. Bu satqındır. Bu nə yanaşmadır? Yəni satqınçılıq bilirsiniz mi nədir? Öz ölkəsində oturub başqa ölkələrin sifarişini yerinə yetirmək. Onların maliyyə dəstəyi ilə fəaliyyət göstərmək. Hərdən görün kimlər kimi ittiham edir. Deyirlər ki, məsəl üçün deyirəm, atıram, baxın. Evet. Filan partiya filan yerdən maliyyələşir. Yəni Azərbaycan dövlətinin bir qurumunun adını çəkirlər. Adam sən özü Sorosdan, sən özündən 5-ci kolonun paralarından, nə bilim, o hansı ki Azərbaycan istəmiyən qüvvələrin maliyyəsindən yararlanırsan, sən satqın olmursan, ancaq hansısa Azərbaycan dövlətinin bir qurumundan belə deyək, yardım alan qüvvəni satqın elan edirsən. Bu məsələdə də qanunverici orqanla şöbə, siyasi partiyalarla şöbənin çox ciddi rolu oldu. Bax, bayaq ardıcılığı gətirirdim. Yəni, biz o 2019-cu ilin, üzr istəyirəm, 2020-ci ilin əvvəlində başlayan bu diyaloq olmasaydı, biz sizcə vətən savaşına bu qədər ürəkli girə bilərdikmi? Bunların hamısı mərhələ-mərhələ, pilləkan-pilləkan, addım-addım gətirildi. Sadə məsələ deyildi. Əslində, Ədalət Müəllimin şöbəsinin və özünün apardığı bu məsələni mən ölkədə siyasi mühitdə bir inqilabi proses kimi dəyərləndirirəm. Yəni, buna nail olmaq o qədər da asan deyildi. Çünki, bilirsiniz, 50 fərqli düşüncə. 50 fərqli düşüncə. Mən sizə əmin edirəm ki, 50 siyasi partiyanın, rəhbərinin və hər biri o partiyanın heç birinin yanaşmasında mütləq üstünlük, mütləq üst-üstə düşən yerlər yoxdur. Mütləq fərqlilliklər var. Evet. Və bunların hamısından danışmaq, hamısından onlarda bir inam yaratmaq, güvən yaratmaq, dövlətin gələcək planlarına onları inandırmaq özü asan məsələ deyildi. İnsaf naminə deyək ki, şöbə bu işi yaxşı bacardı, öhdəsindən gələ bildi oranın əməkdaşları da. Bəli, nümunə oldu. Çünki biz o şöbəndən qabaqcı şöbənin aurasında, yanaşmasında nə vardı? Dağıdıcılıq, radikallaşdırma ölkədə və onun üzərindən öz dominantlığını qoymaq. Amma yanaşma dəyişdi və nəticəni biz gördük. Arzuman bəy, sizcə hazırki reallıqda yeni partiyaların yaranmasına ehtiyac varmı? Yox, partiyanın yaranmasına qadağa qoyacaq bir qanunumuz yoxdur ki, dövlət başçımız da səsləndirdi ki, partiyaların qeydiyyatı üçün heç bir problem yoxdur. Və son dövrlərdə yenə gəlir indi, biraz başqa cürə səslənməsin, elə şöbənin fəaliyyətə başlayandan sonra, bu şöbə yaradılandan sonra neçə yeni partiya qeydiyyata alındı, neçə partiyanın qurultay sənətləri var idi, amma belə deyək, reistirləri qurultayın səlahiyyətləri təsdiqini tapmamışdı. Ondan sonra partiyalar var idi ki, köhnə adlarından imtina edib yeni adlar qəbul eləmişlər, onlar qarımçıq idi. Yəni bunların hamısı öz həllini tapdı və eyni zamanda son dövrlər mən elə bir neçə anonslar eşitmişəm ki, partiyalar yaranır, yeni partiyalar indi onlar da təsis qurultaylarını keçirlər. Düzdür, indi biraz dövr fərqli də onlayn qurultaylar olur. Hər halda onlar da yaqın ki, Ədliyyə Nazirliyinə sənətlərimi, vaxtı sənətləri təqdim edirlər. Yəni, bunu etmə deyə biləcək bizim bir lüksumuz yoxdur. Konstitusiya, qanun buna imkan verir. Amma gələcəkdə partiyaların hansının önə çıxması, bax, onun nizamnaməsindən asılıdır. Bəli. Onun liderinin şəxsi keyfiyyətlərindən asılıdır. Yəni, tam onun strukturlarından asılıdır. Və nəhayət, normal bir parlament seçkisindən asılıdır. Ola bugün 11 partiya təmsil olunur, gələcəkdə 15 partiya ola bilər. Bugün 11 müxalif düşüncə varsa orada gələcəkdə bu 30 olar, 40 olar, 50 olar. Zamanın tələbi nədir? Bəli, bəli, yəni bunun hamısı da və sonunda gələcək inşallah ki, yəqin növbəti parlament seçkisində bu partiyalarında çəkilərində bir seçmədə fərqliliklər yaranacaq və onda seçmə olacaq. Onda biz görəcəyik ki, bizə 50 mi partiya lazımdır, 15 mi partiya lazımdır, hamısı nədən olacaq? O ictimai rəyini o partiyalara verəcəyi qiymətdən. Ondan sonra o zəif partiyalar, mən düşünürəm ki, ya birləşə bilərlər, ya özlərini buraxa bilərlər ki, bizim cəmiyyətə təsir imkanlarımız yoxdur. İnşallah düşünürəm ki, bu da zaman, yaxın gələcəkdə zaman-zaman öz həllini tapacaqdır. Arzuman bəy, bu gün müxalifət düşərgəsində baş verənləri necə dəyərləndirmə, qiymətləndirmək olar? Yəni, müxalifəti, bilirsiniz, indi təsnifat olaraq iki qrupa bölsək, bax, bayaq danışdığımız məsələlərdir, da eyni məsələlərdir. Var konstruktiv yanaşma. Müxalifətçilik dövlətin inkişafı üçün vacib olan institutlardan biridir.
var konstruktiv yanaşma. Ağa ağ, qaraya qara demək. Yəni nə olar, iktidarın bir düzünü də görəndə onu səsləndirmək lazımdır. Necə ki yanlışını kimlərsə sevə-sevə səsləndirirlərsə, düzünü də səsləndirməlidirlər. Eyni cür iktidarın da yanaşmasında olmalıdır. Yəni bu da o müxalifətin hamısını qaralamaq düzgün deyil. Onun da düzünü düz, səhvini səhv deyəcək. Yəni bunda da özümüzdə hər kəs güc satmalıdır. Bu onu bax bu münasibətlər düzələndə cəmiyyətin inkişafı da daha yaxşı olacaq. Amma ikinci məsələ bizim o radikal, yenə deyirəm, haqlı olaraq radikal adlandırdığımız qüvvələr də var. Bunlar nə edirlər? Bugün baxın, yenə deyirəm, qələbiyə kölgə salmaq üzərindən, zəfərə kölgə salmaq üzərindən və cəmiyyətdə olan, xüsusilə də bugün həssas bizim ağırlı yerimiz olan 2-ci Qarabağ savaşından əlil olaraq çıxmış şəhidlərimizin ailələri üzərindən oyun oynamaq istəyirlər. İndi baxın, dövlət bu günlərdə şəhidlərlə və qazilərlə bağlı nə qədər dövlət başçısı fərmanlar verdi, sərəncamlar imzaladı, fondlar yaratdı. Bəli, bəli. Və biz hər gün onların bir qazinin, iki qazinin, bəli, üç qazinin xüsusi təyyarələrlə, xarici dövlətlərlə müalicəyə göndərməyini şahidi oluruq. Elə yeri gəlmişkən o fondun özünə Qarabağ qazisi, bizim qəhrəman döyüşçülərimizdən biri təyin olundu. Elvin bəy təyin olundu. 2016-cı ilin, səhv eləmirəm, aprelində çox böyük şücaət göstərən bizim qazilərimizdən biridir, dostlarımızdan biridir. Yəni, hər kəs cəmiyyət onu tanıyır. Elə bu yanaşmanın özü. Son dövrlər müəyyən icra strukturlarında Qarabağ qazilərinin işlə təmin olunmasında elə bir misal çəkim, Xətai rayon icra hakimiyyətində Anar Məmmədov bizim qazimizdir, qəhrəman döyüşçümüzdür, şöbə rəisi təyin olundu, müvafiq şöbəyə rəis təyin olundu. Bax, bunun hamısı nədir? Bunun hamısı cəmiyyətin bu məsələyə həssas yanaşması, dövlətin bu məsələyə həssas yanaşması. Amma bu dediyimiz qüvvələr, bu məsələlər üzərində manipulyasiyalar eləmək istəyirlər. İndi Qarabağ kartellərindən çıxıb, yenə deyirəm, orada olan o nüansları şişirdərək, böyüdərək, bu məsələləri öz maraqları çərçivəsinə salmaq istəyirlər. Amma siyasi partiya, məncə, daha geniş yanaşma qoymalıdır ortaya, daha böyük hədəflər qoymalıdır ortaya. Açıq elan etməlidir, mən olsam bunu edərəm deməlidir. Amma bunlar nə xırda məsələləri, belə deyir, bir nəlbəkidə fırtına yaratmaq istəyi kimi mən bunların qəbul edirəm. Amma dövlət də, belə deyək, fürsət vermir. Dövlət də fürsət vermir. İndi Qarabağ İnkişaf Fondu yaradıldı, Yaşat Fondu yaradıldı. Yəni bunların müxtəlif fondlaşmanın özü yaxşı bir əlamətdir. Əslində fondlaşmadan çox şeylər asılıdır. İndi burada həm vətəndaşın ora dəstəyi, həm dövlətin ora dəstəyi gələcəkdir. Baxın, bizim şəhidlərimizin övladları dünyaya gəlir. Yəni gedirlər, diqqət göstərilir, qayğı göstərilir. Nədir? Bu dövlət sənin yanındadır deməkdir. Çünki gələcəkdə müharibə, dövlət varsa müharibələr həmiş ola bilər. Onlar da bir növ özləri yalnız hiss eləmirlər. Bəli, yalnız hiss eləmirlər. Həm cəmiyyət var arxasında, həm dövlət var arxasında. İndi gəlin belə deyək, da həmin o dövləti, iqtidarı bu məsələlər üzərindən tənqid edən insanlar özləri nə qədər şəhid ailəsinə, nə qədər qazimizə diqqət göstərir? Ən azı bir mənəvi zəng vurub onların bir əhvalını soruşurlarmı? Məsələn, onların qabağında bir 100 şəhid ailəsinin siyahısı varmı ki, bayramlarda zəng vursunlar o şəhid ailələrini təbrik eləsinlər? Yəni, onların evlatları dünyaya gələndə onlara bir göz aydınlığı versinlər. Mən demirəm, ola bilər maddi imkanı kiminsə yoxdur. Amma mənəvi dəstək də önəmli dəstəkdir. Bax, bu məsələlərdə indi ən çox tənqid olunan strukturlardan biri əmək və əhalinin sosial müdafiəsinə aiddir. Baxın, nə qədər layihələr həyata keçirirlər. Sadəcə bilirsiniz, Cəyim bəy, ola bilər həmin qurumların bəzən bu görülən işləri diyarına para bilmirlər. Yox, kölgə atmaq istəyən qüvvələr var. Bunlar bəllidir. Amma qurumların da özündə bir qəbahət var ki, etdikləri işləri normal təqdim etməlidirlər. Onların o iş məşğul olan piyarı ilə, o təqdimatı ilə məşğul olan məsul şəxsləri var. Bax, həmin nazirliklərin, həmin strukturların. Bax, onlarda da bir qəbahət var. Onların da yanaşmasında bir qəbahət var. Əgər günah məndə deyil ki, sən bir işi etmirsən, mən onu bilmirəm. Sənin borcun da onu çatdırmaq cəmiyyətə. Ki cəmiyyəti bu biri qüvvələr çaşdıra bilməsinlər. Bax, burada da problemlər var. Ümumiyyətlə, Arzuman bəy, əvvəllər siz də şahid olursunuz ki, insanlar sosial şəbəkələrdə müxalifət nümayəndələrinin çağırışlarına müəyyən mənada inam göstərdilər, onlara reaksiya verdilər. Sizcə cəmiyyətin onlara inamı qalıb mı? Yox, biz yəni, çox radikal, 180 dərəcə fərqli yanaşma görürük.
Bunun da bunun da səbəbi vətən müharibəsində bizim qazandığımız qələbədir. Bu savaştan bizim alnı açıq çıxmağımızdır. Biz artıq 27 sentyabrdan qabaqki xalq deyilik. Biz qalib xalqıq. Qalib xalqın da özünün qalib baxışı var, qalib duruşu var, qalib yanaşması var. Və hər kəs də bilir ki, bu qələbənin bir mənalı sahibi var. Ali Başkomandan və Azərbaycan ordusu, Azərbaycan əskəri. Yəni, Azərbaycan xalqı, biz hamımız bu məsələdə qalibik. Amma o qüvvələr, indi baxın, 27 sentyabra qədər, 26 sentyabrdakı onların çıxışlarını təftiş eləyək, baxaq, görək onlarda necə idi yanaşma, indi gəlin baxaq. Kifayət qədər elektoratlarını itiriblər, ona görə də mən düşünürəm ki, sağa sola xaotik zərbələr, xaotik son çırpınışlar, bəli, son çırpınışlar var. Yenə deyirəm, yəqin ki, zaman-zaman artıq tamamilə yeni təfəkkürdə olan, necə ki, iqtidar bugün öz içində yanaşmaları dəyişirsə, müxalifətin də içində bu yanaşmalar dəyişməlidir. Bizim elə yer gəlmişkən, həmin bizim konferansda Hörmətli Ədalət müəllim dedi ki, bizə siyasi partiyalardan çox müraciətlər olub. Elə bu pandemiya dövründə onların üzvlərinin hansısa sosial problemlərinin həll olunmasında, onların işlə təmin olunmasında. Aynen. Baxın, necə cənab prezident də ötən il parlamentin ilk iclasında demişdi ki, biz digər partiyalarında üzvlərinin icra strukturlarında təmin olunmasını necə deyək, biz ona da nail olacaq. Onların da üzvlərinin, indi bir zamanlar hamı iddia edirdi ki, Yeni Azərbaycan Partiyasının üzvləri ancaq irəli çəkilir, onlar ancaq işlərlə onlar təmin olunur və yaxud kimlərsə işləyirsə mütləq Yeni Azərbaycan Partiyasının üzvü olmalıdır. Artıq bu yanaşmalar da dəyişib. Düzdür, hələ həmin partiyaların üzvlərindən çox ciddi, belə deyə, çarpıcı vəzifələrə təyin olunanlar yoxdur. Mən düşünürəm ki, o da olmalıdır, o da olacaq. İqtidar da bir baxmalıdır, hökumət də baxmalıdır yanaşmasına ki, kim bu məsələlərdə, bu dönəmlərdə haqqı müdafiə elədi, düzgünlüyü müdafiə elədi, gələcəkdə ola bilər, bilirsiniz, icra strukturlarla bağlı artıq yeni yanaşmalar var, yeni baxış var. Mən düşünürəm ki, alternatifliyi inkişaf etdirmək, alternatifliyi qoymaq üçün gələcəkdə bələdiyyələrin imkanlarını artırmaq lazımdır. İndi dövlət başçısı özünün yeni bir institut formalaşdırdı, bəli, xüsusi səlahiyyətli nümayəndəsini. Mən düşünürəm ki, digər bölgələrdə də bu səlahiyyətli nümayəndələr olmalıdır. Amma bələdiyyə institutunu inkişaf elətdirmək lazımdır. Yerli idarə etməni inkişaf elətdirmək lazımdır. Niyə bilirsinizmi? Baxın, bir bələdiyyənin 9, 11, 15, 17 üzvü olur da. Burada müxtəlif siyasi partiyaların üzvləri təmsil olunsa, sizcə şəffaflıq orada necə olar? Kifayət qədər yaxşı olar. Bax, buna getmək lazımdır. Bunu etmək lazımdır. Mən düşünürəm ki, dövlət də bu məsələlərin üzərində düşünür və gələcəkdə bu məsələlər tətbiq olunanda da biz bunun yaxşı mənada yanaşmaları görəcəyik, şahidi olacaq. Arzuman məhəm, son günlər AXCP Milli Şuranın sosial media resurslarından biri kimi tanınan Osman Qızı TV və Sevin Osman Qızı ilə Əli Kərimin arasında ciddi qarşıdurmalar yaşamağa başladı. Sizcə bu qarşıdurmalara rəvac verən amillər nələr idi və bunun sonunu necə görürsünüz? Bu gözlənilənidir. Biz çünki istəyirəm bu məqamlar ətrafında bir detallı toplaq. Bax, şəxsən mən öz təcrübəmdən deyirəm, yaşım elə bir yaşdır ki, mən 90-cı illərin siyasətindən, xalq hərəkatından, meydan hərəkatından belə biz bu siyasətin içindəyik. Hamını görə-görə müşahidə eləyə-eləyə gəlirik. Baxın, Sevinc Osman qızını biz bir zamanlar deyirdik ki, Sevinc xanım, bax, sonunda sizə də bunlar bir xəyanətkar damğası vuracaqlar. Yox, Sevinc xanım onda ola bilər, eyfariyadaydı, yəni bir reyting məsələsi var idi. Amma indi nə oldu? Bax, eyni damğaları, eyni təhqirləri artıq Sevinc Osman qızına yazırlar. Kim yazır? Bəlli qrup, Əli Kərimlinin qrupu. Yəni, həmin qrup məni də satqın, xəyanətkar elan eləyib. Digərlərini də satqın, xəyanətkar, ən belə küçə söyüşləri ilə təhqir elətdiriblər. Yəni, bunlar adi bir tənqidə dözə bilmirdilər. Adi bir tənqidə dözə bilmirdilər. Bax, onlar üçün fədakarlıq etmiş bir, belə deyək, YouTube resursunu, onların kifayət qədər təbliğatına çaba xərcləmiş. Öz şəxsi mənafələsi istifadə edirlər. Bəli, bəli, o artıq həmin şəxsi təhqir kampaniyası başlayıb, hətta səni bitirərik. Bitirərəm. Yəni, belə bir ifadə, hər halda Sevinc Osman qızının özü işlədib bu ifadəni ki,
mənə Əli Kərimli deyir ki, səni bitirərəm. İndi baxaq görək kim kimi bitirər. Mən bilmirəm. Bax burada da bizim bəs bu qarşıdurmanın alovlanmasına səbəb nə oldu? Yəni belə bir vallahi mən indi məsələnin onların arasında hansı münasibətlərin nə baş verdi? Mətbuat görünən tərəfidir. O xanımın da dediyi görünən tərəfidir. Amma bunları aşağıda gizlində indi nələr bağlayır biz onları bilmirik. Yəni Əli Kərimli hardan belə cəsarət tapıb deyir ki, səni bitirərəm. Yəni onu Sevinç Osman qızının özü cavablandırmalıdı ki, bu cəsarət onda hardandır ki, Əli Kərimli buna deyir ki, səni bitirərəm. Onların arasında olan o gizlin məsələləri biz bilmirik. Hər halda zaman-zaman o da açılar. Amma məsələ nədir? Ceyhun bəy, baxın. Biz necə ki Vətən Savaşından öncə də deyirdik ki, biz güvənirik Ali Başkomandanımıza, prezidentimizə, həm onun xarici siyasətinə, həm onun ordu quruculuğu siyasətinə və biz bilirik ki, ənində sonunda Qarabağ bizimdir, bizim olacaq və gəldi, nə çıxdı Qarabağ Azərbaycandır devizi çıxdı ortaya. Və bu baş verdi, o deviz belə ortaya atlanda həmin bu qüvvələr, elə olsun Sevinc Osman qızının özü də ağzını büzürdü bu məsələlərə və həmin Əli Kərimlilərə, Cəmillərə, Ramiz Yunuslara meydan verirdi. İndi bilirsiniz, baxın, bunlar da ritorikasında müəyyən başqa cür ola bilməz, xalqın ictimai rəyinin qarşısında dözüm gətirmək mümkün deyil. Yəni kim düz çıxır? Bizlər düz çıxırıq. Bizim dediklərimiz reallığa çevrilir. Və eyni sözü də bunlara deyirdik ki, Əli Kərimli zaman zaman böyründə, yanında olan insanlar, hətta öz liderinə qarşı, belə deyək, yumşaq şəkildə desək, xəyanət etmiş insandır. Yəni bu mənim gözümün qabağında baş verib. Rəhmətli Əbülfəz Elçi bəyə qarşı bunların davranışları mənim gözümün qarşısında baş verib. Orada bir marjinal qrup var, o Xalq Cəbhəsinin, indiki o Azərbaycan Xalq Cəbhəsi partiyasının içində. Hansı ki, bir zamanında bunlar yurt qruplaşması olublar, hələ Xalq Hərəkatının dövründən. Sonra oradakı insanlar baxdı ki, bunlar bunu nə qədər yanlış yola gedirlər və çoxları oraya tərk etdi. Yəni, bu gördülər ki, bu yol düz yol deyil, bu gedişat düz yol deyil. Yəni, bu insanlar kimi ittiham və təhqir edirdilər? Parlamentə gedən partiyaları təhqir edirdilər. Siz niyə gedirdiniz? Bəs ona qədər sizlər bu parlamentdə iki dönəm at oynatmışsınız. Xeyri ola. Siz gedəndə parlament legitim olurdu. Siz getməyəndə qeyri-legitim mi olur? Bax, bu yanaşmalar qərəzli yanaşmalardır. Bu yanaşmalar aydın siyasi təfəkkür yanaşması deyil. Yəni, kim bizləndirsə qəhrəmandır, bizlə deyil satqındır. İndi həmin məsələ Sevinc Osman qızı ilə Əli Kərimli arasında baş verir. İndi mən düşünürəm, görək, indi bundan sonra Sevinc Osman qızının Milli Şuraya yanaşması necə olacaq? Həmin o belə sevə-sevə təqdim etdiyi həşəmətli, hörmətli Cəmil Həsənlini, yəni Sevincin dili ilə deyirəm, çıxardacaq mı efirlərini? Əli Kərimli çıxardacaq mı efirlərini? Ümumiyyətlə, Arzuman məm, Əli Kərimli öz şəxsi ambisiyaları naminə gənclərə siyasi alət kimi baxması nə dərəcədə düzgün addımdır? Baxın, o yanda çox kifayət qədər gənclər olub ki, mən onları şəxsən tanıyıram. Yoxdur o gənclərin əksəriyyəti. Necə oldu, bilirsiniz? Bax, Sevincə necə demişdi ki, səni bitirərəm. Onları da eyni, bir balaca alternativ fikir qoymuşdular, o uşaqlar yoxdur ortalıqda. Hətta ölkədən, inanın ki, sizə səmimi deyirəm, başını götürüb qaçanlar olub bunların əlindən. İndi adbaad burada çəkmək istəmirəm. Özləri bizim bax bu efirə baxırsa, fikirlərini bildirsinlər. Olmayıbsa desinlər, mən düz demirəm. Həm bu faktlarımız var əlimizdə. Hani onun gənclər təşkilatının sədri var idi. Məşhur təqdim eləyirdi mitinglərdə həmişə. Yəni artıq hər necə şey... Necə olur gənc, haradadır? Ortaya bitirdilər. Bəli, xərclədilər. Bunlar həbsxana vəd eləyirlər. Azman bəy, anti-Azərbaycan dairələrinin sifarişlərini yerinə yetirən anti-milli ünsürlər, yəni ölkəmizdəki 5-ci kolon nümayəndələri də Azərbaycanda sabitliyin pozulmasına çalışır, miting adı altında təxribatçı hərəkətlərə yol verirlər. Bu fakt özündə nə ifadə edir? Bax, 5-ci kolon məsələsini zaman-zaman səsləndirilib, amma yenə deyirəm, ötən il parlamentin açılışında dövlət başçımız 5-ci kolon sözünü, ifadəsini rəsmi tribunadan səsləndirib. Həmin vaxtı yanlış olaraq bəzi
siyasetçiler bunu müxalifətin üstüne yöneltdiler ki, 5-ci kolon deyiləndə ancaq müxalifət başa düşülməlidir. Mən bu yanaşmanın tam əleyhinəyəm və bugün də təsdiqini tapır ki, bu təkcə müxalifətin içində deyil, bu iqtidarın içində olan keçmiş məmurlardan da var, iqtidarın içində olan indiki məmurlar da var ki, təmsil olunurlar, iqtidarın içində onlar da 5-ci kolona xidməti və təbii ki, müxalifətin içində, vətəndaş cəmiyyətinin içində, media qurumlarının içində bunun hamısı bu təbəqələrdə təmsil olunurlar. Bir mənalı şəkildə, indi baxın, ola bilər, bax bu müxtəlif təbəqələrdə təmsil olunan o 5-ci kolon üzvləri bəlkə də bir-birlərini heç tanımırlar. Amma zaman gələr, düyməyə basılanda bunların hamısı özlərindən də asılı olmayaraq həmin güclər tərəfindən bir araya gətirilə bilər. O baxımından milli təfəkkür olan, milli düşüncəyə malik olan kadrlar önə çəkilməlidir. Dövlət qurumlarına, xüsusilə də yüksək vəzifələrə öz dövlətinə bağlılığı şübhə doğurmayan insanlar irəli çəkilməlidir. Və cəmiyyətin də, bizi kimi insanların da işi nədir? Bu təbliğatı aparmaq, milli təfəkkürü inkişaf elətdirmək, milli düşüncəni inkişaf elətdirmək, bəlkə bir yerdə milliyyətçi düşüncənin inkişaf elətdirilməsi. Yəni, milliyyətçi düşüncə deyiləndə bundan qorxmaq lazım deyil. Biz nə faşizmi təbliğ edirik, nə irqçiliyi təbliğ edirik, heç nə, milliyyətçi təfəkkür, dövlət milliyyətçiliyi, dövlətinə bağlı milli düşüncədə olan insanlar önə çəkilməlidir. Onların önü açılmalıdır və o qüvvələrə qarşı, 5-ci kolon qüvvələrinə qarşı amansız mübarizəni kim aparmalıdır? Milli düşüncə daşıyıcısı olan insanlar aparmalıdır. Cəmiyyət özü aparmalıdır. Onları ictimai qınağa gətirməlidir. Dövlət təhlükəsizlik orqanları, ciddi faktlar olanda onlar haqqında ölçüləri götürməlidir. Azman bəy, Azərbaycan dinamik inkişafı və beynəlxalq nüfuzunun mütəmadi olaraq artması bəzi idarələr tərəfindən təbii ki, qısqanclıq və narahatlıqla qarşılanır. Həmin anti-Azərbaycan idarələri ölkəmizə qarşı qara yaxma kampaniyası aparır, yəni bu da bir faktdır və ikili standartlara əsaslanan qərəzli yanaşma nümayiş etdirirlər. Bununla bağlı fikirləriniz nədən ibarətdir? Baxın, mən qələbəmizin elan olunan günlərindən çox qısa müddət keçirdi dostlarla. Müzakirələşən zaman mən deyirdim ki, o güclər bu qələbəni sinirmirlər, bu qələbəni qəbullana bilmirlər və bunu bizə bağışlamayacaqlar. Bax, indi görürsünüzmü? Beynəlxalq güclərin təhsili ilə Ermənistanda revanşist qüvvələr formalaşdırılır. Hansı ki, onlar Ermənistanın indiki hakimiyyətini satqınçılıqda ittiham edirlər və bu Qarabağ savaşını Azərbaycana bağışlamayacaqlarını aydın şəkildə dillərinə gətirirlər. Bu, regionda olan böyük güclərində işinə yaramır Azərbaycanın regionda güclənməsi. İndi bildiyiniz kimi ən böyük layihələrdən biri elə kommunikasiyaların açılması məsələsidir. Bizim Naxçıvana quru yolumuzun açılması məsələsidir. Bu yol təkcə Azərbaycanın belə deyək, bu hissəsi ilə Naxçıvanı birləşdirmək üçün nəzərdə tutulmur. Bu, böyük bir projedir. Bu, böyük bir iqtisadi layihədir. Buradan daha çox kim yararlanacaq? Azərbaycan yararlanacaq. Hətta regionda olan dövlətlərin əksəriyyəti Azərbaycan üzərindən öz iqtisadi imkanlarını Avropaya daşıyacaqlar. Çindən Britaniyaya kimi. Bax, gördüyünüz mü, Türkmənistan da bu yaxınlarda Azərbaycanla müqavilələr bağladı. O Xəzərdə yataqların birgə idarə olunması ilə bağlı. Bu nə deməkdir? Bu, Azərbaycanın gücünü etiraf etməkdir. Türkmənistan indiyə qədər bilirsiniz, bu layihələrdən kənarda qalırdı. Amma reallıqla, güclə hamı barışır. Bu da regionda olan bəzi böyük güclərin işinə yaramır. Hətta regiondan xeyli uzaqda olan imperialist güclərində işlə yaramır. İmperialist güclərin işinə nə yarayır, bilirsiniz mi? Hər yerdə münaqişə ocaq olsun, hər yerdə parçala hökm sür, öz dominantlığını qoru, bunlara sülh sərf eləmir. O baxımdan Azərbaycan öz torpaqlarını işğaldan azad etməklə həm də sülhə məcbur etmə prosesini həyata keçiribdir. Ona görə biz təmkinli olmalıyıq, ehtiyatlı olmalıyıq. Bir xalq olaraq hamımız necə ki, 44 günlük müharibə dövründə Ali Başkomandanımıza dəstək olduq, güvəndik və Ali Başkomandanımız da nəyi nə vaxt edəcəyini bildiyini dilə gətirdi və fakt olaraq onu təsdiq etdi ki, Ali Başkomandan
Ne demişdi? Demişdi ki, biz Azərbaycan ərazisində ikinci erməni dövlətinin yaranmasına imkan verməyəcəyik və bu proses artıq bitdi. Hətta böyük Ermənistan ideolojisi darmadağın oldu. Dünən Ermənistan müxalifətinin lideri, ən öndə gedən lideri Manukyan açıqlama verib ki, əgər biz hakimiyyətə gəlsək belə Ermənistan ordusunu bərpa eləmək üçün bizə milyardlarla pul və zaman lazımdır. Yəni görün Ermənistan ordusu nə gündədir? Yox, ordu məhvum itib. Ordu məhvumu yoxdur, dağılıb. Artıq əsas məsələ qalıb ortada. Bəli, yəni bunlar gör nə qədər başlarını itiriblər. Bunu kim etdi? Azərbaycan dövləti etdi. Bunu kim etdi? Bizim ordumuz etdi. Kim etdi? Dövlətimizin başçısının iradəsi, xarakteri etdi. Bax, o baxımından bəli, anti-Azərbaycan qüvvələr bu məsələdə fəaliyyətlərini durdurmayacaqlar. Bizdən asılı olan məsələlər isə biz də ayıq və ayaqda olmalıyıq. Həmişə bu güclərə qarşı sipər kimi durmalıyıq. Bu arada izləyicilərimizin diqqətini çatdırım ki, verilişimiz canlı yayımlanır. Əgər suallarınız olarsa, Səs TV-nin Facebook və YouTube səhifəsindən qonağımızı ünvanlaya bilərsiniz. Arzu müəllim, icazə versəydiniz, izləyicilərin fikirlərinə keçid alaq, daha sonra mövzuya qayıdaq. Cabir Məmmədov belə bir sual verir. Azərbaycandakı siyasi partiların fəaliyyəti sizi qanidirmi? Mən ümumilikdə etmir deyərdim. Niyə bilirsinizmi? Baxın, indiki sosial şəbəkələr biraz da siyasi partiyaların təşkilatlanması məsələsini sanki arxa plana keçirir. Facebook var, YouTube var. İndi ölkədəki mərkəzi televiziyalar hətta belə deyək də müxalifətçilərin üzünə açıqdır. Bunlar sadəcə öz liderlər və rəhbərləri səviyyəsində mesajlar verməklə kifayətlənirlər. Bir qədər tənbəlçilikdir deyərdim bu məsələ. Məsələn, yaxşı olardı ki, siyasi partiyalar regionlara geçsinlər, insanlarla görüşsünlər, vətəndaşın fikrini yerində alsınlar, onu dövlətin diqqətinə çatdırsınlar, orada təşkilatlarını qursunlar. Yəni, bəlkə elə bütün partiyalar tək getmir, bir bloklar yaratsınlar, birgə fikirlər söyləsinlər. Yəni, biz bu məsələlərin şahidi olmuruq. O baxımdan mən düşünürəm ki, bax, elə bu görüşlər ki var, elə mən də qatılmışdım o görüşə, bu istiqamətdə də bu məsələnin öz səmərəsini biz görəcəyik. Çünki dövlət, müvafiq qurum bizə deyir ki, aktiv olun. Dövlət başçısı bizə nə deyir? Deyir ki, İctimai nəzarəti ciddi şəkildə həyata keçirmək lazımdır. Mən məmurlardan bir cür informasiya alıram. Ola bilər onlar öz işlərinin xatirinə mənə yanlış məlumatlar verə bilərlər. Amma mən alternativ məlumatı hardan almalıyam? İctimai sektordan almalıyam, siyasətçilərdən almalıyam, sosial şəbəkələr üzərindən almalıyam. O baxımdan mən düşünürəm partiyalar açılsın cəmiyyətə, geçsinlər regionlarda, təşkilatlansınlar. Bu baxımdan məni deyərdim ki, kafi qiymətləndim. Amma indi mən burdan durub hər partiyanın da özünün fəaliyyətinə fikir bildirməyim biraz düzgün olmaz. Amma gördüyüm budur. İstənilən halda indi cəmiyyət artıq partiyalaşmanın görür. Partiyalaşmaya maraqlıdır. İndi kimin də orada bayaq dediyim, öndə dediyim də məsələ, kimin liderinin yanaşması, xarizması, dünya görüşü yaxşıdırsa, o partiyalar gələcəkdə seçilib önə çıxa biləcəklər. Aydındır. Mayıs adlı izləyicimizin belə fikri var. Axı CHP-nin mənasını deyir. Azərbaycan Xalq Cinayətkarlar Partiyasıdır. O biraz hüquq məsələsidir indi. Bəli. Daha bir izləyici var ki, AXCP bunlar xalqa düşmən, xeyrini güdən ünsürlərdir. Digəri, Azərbaycan kimi kiçik dövlətdə 5 partiya kifayətdir. AXCP adında qrup ləğv olunmalıdır. Əgər bax o təşəbbüsü qaldıran bizim izləyicimiz, dostumuz o fikirdədirsə, bir vətəndaş təşəbbüsü göstərsinlər. Belə deyək də, konstitusiyanın onlara verdiyi hüquqdan yararlansınlar. Sadəcə bu bizim məsələmiz deyil ki, eyni zamanda cəmiyyətdə, bax, maraqlı, o yoldaş maraqlıdırsa, maraqlıdır ki, bizim efirə qoşulur, baxır. Deməli, bunun ictimai yüklülüyü var. Özləri dursunlar, gənclisə gəncləri yıxsınlar başlarına. Bir 40 min imza toplasınlar, desinlər ki, bax biz bu, bəli, burada zərərlidir yanaşma, biz istəyirik ki, bu təşkilat qapadılsın. Etsinlər, bir təşəbbüs etsinlər. Daha bir izləyicin fikir var, AXCP təşkil olunduğu gündən Azərbaycan xalqına yalnız bəlalar gətirib, onun başına duranlar cinayətkarlardır, onlar cəzasız qalıblar. Zakir Rəhimli belə bir sual verirsə, partiya deyəndə hansı bir partiya sosial ahilədə iştirak edib, xalqın rifah naminə bir konsepsiya təqdim edə bilib İqtidar partiyasından başqa. Yox, edənlər var. Onu sadalamaq olar mı? Sadalamaq
Ola bilər Ad-Badi adında deyil, amma mən bilirəm ki, məsələn, parlamentdə olan partiyaların özü ilə çox tez-tez, elə bizim partiyanın özü, məsələn, Anavətən Partiyası zaman-zaman cəmiyyəti narahat edən məsələlərlə bağlı dövlət qurumları qarşısında çox ciddi layihələr və təkliflərlə çıxış edir. Həm də partiyamızın sədri də parlamentdə təmsil olunur və orada fikirlərini səsləndirir. Eyni zamanda bildiyim qədər parlamentdə olmayan partiyalarda həmişə bu təşəbbüslə çıxış edənləri var. Bax, dediyim məsələ odur. Bax, bilirsinizmi, partiyaların önə çıxması üçün gələcəkdə vətəndaşların öz seçdiyi partiyanın yanında durur, onlara dəstək verməsi lazımdır. Aydın şəkildə, burada qorxulu, qəbahət bir şey yoxdur ki. Aydındır. Digər bir izləyici belə bir fikir bildirib. AXCP lideri Ölübəy Kərimsiz 28 ildir boş-boşuna danışır, diaqnozlar verir və həmişə də əksin olur. Qönçə Quliyeva belə fikir bildirib. Azərbaycanda müxalifət yenidən qurulmalıdır. Düzgün qurulan müxalifət dövlətin yüksəlişinə səbəb olacaq. Heyf ki, bizdə müxalifət ancaq mən boş razıyam. Propaganda ilə məşğul. Bəli, razıyam o məsələ ilə. Baxın, bax, hakimiyyət neçə müddətdir, baxın, yeni simalar gətirir. Yeni təfəkkür gətirir, köhnə yanaşmadan, köhnə zihniyyətdən imtina eləyir. O baxımından müxalifət də özü, öz içində bax, bu məsələləri ələk xəlbir etməlidir. İkinci, yeni müxalifətin formalaşması üçün vətəndaşların da o partiyaları seçməsi lazımdır, özünün yanaşması lazımdır. Bir, o vətəndaş, o təşəbbüsü qaldıran vətəndaş deməlidir ki, ya mən açıq şəkildə iqtidarı dəstəkləyirəm, ya filan müxalif kəsimi dəstəkləyirəm. Bunu da bildirməlidir. Cahangir Məmmədli belə fikir bildirib. Onlara imkan vermək olmaz. Artıq Azərbaycanda onların oyunlarına yer yoxdur. Tay bəsdir, bezdik. İndi də biz onlara oyun quraq. Onların ərazisində oyunlar qurmalıyıq Türkiyə kimi. Daha bir fikir var. Azərbaycan da nəhayət yığışdırmalı satqınları, rüşvətxorları, silahtaqları, bilsavadları, vətənə xəyanət edənləri, yalancıları. Yəni, bunların tamamilə kökünün kəsilməli olduğunu bildirib. Cabir Məmmədov belə bir sual verir. Partiya liderinin nüfuzu önəmlidir, yoxsa üzvlərinin sayının çoxluğu? Hər ikisi. Mən açıq deyim ki, biz Azərbaycan mentaliteti də var. Da? Burada partiya rəhbərinin belə xarizmasından, onun dünya görüşündən, hətta onun davranışından çox şey asıldı. Və təbii ki, həmin partiyanın üzvlərinin sayı nə qədər çox olarsa, o partiyanın nüfuzunun göstəricisidir. Yerli təşkilatlarının sayı nə qədər çox olarsa, o partiyanın nüfuzunun göstəricisidir. Arzu Məhəm, istəyərdim bölgədəki proseslərə də müəyyənə toxunaq. Rusiya sülhməramlarının fəaliyyətini izləyirsinizmi? Ümumiyyətlə, Rüstəm Muradovun rəhbərlik etdiyi şəxsi heyətin fəaliyyəti sizi qane edirmi? Ümumilikdə etmir. Ümumilikdə mən onların yanaşmasını qəbul etmirəm, razı deyiləm. Baxın, ən yaxşı yanaşmanı Türkiyə Cumhuriyyəti qoymuşdu. Həm Xarici İşlər Naziri səviyyəsində, həm dövlət başçısı səviyyəsində ki, Çavuşoğlu Lavrovla görüşəndə demişdi, Cənab Ərdoğan da Putinlə telefon danışığında demişdi ki, gəlin biz elə edək ki, ümumiyyətlə Azərbaycanda sülh məramlılara ehtiyacı olmasın. Yəni, zaten biz öz problemimizi özümüz həll edə bilərik. Hətta mən sizi əmin edirəm ki, bilirsiniz, mən bu erməniləri belə çox da siz Allah qayıdın deməyin tərəfdarı da deyiləm. Gəlmir cəhənnəmə gəlsin. Belə, biz yeni minnət eləyəsi deyilik ki. Yəni, o da sonunda qanmalıdır, başa düşməlidir ki, Azərbaycanda yaşasa, vallahi Ermənistandan, o belə deyək də tarixi vətəni dediyi vətəndən 100 dəfə daha yaxşı yaşayacaqlar. Zaten yaşayıblar da, burada ermənilərin 88-ci ilə qədər at oynadıblar. Kim nə deyib ki? Yəni, biz doğrudan da hərdən həddən artıq tolerant oluruq. Mən tərəfdar deyiləm. Yəni, duraq bunlara minnət eləyək ki, qayıdın, gəlin, gələn gəlsin, gəlməyən gəlməsin, özü bilər. Amma o baxımından da, bu sülh məramlı deyilən qüvvələrin də, baxın, yanaşmasında çox ciddi ziyanlı yanaşmalar var. İndi mən bilmirəm, bu Rusiya dövlətinin yanaşmasıdır, yoxsa burada olan qüvvələr Rusiyanın içində hansısa bəlli olmayan qüvvələrə bağlıdır, onun üçün bunlar müəyyən pozuculuq işləri etmək istəyirlər. Düzdür, indi son zamanlar bir müsbət informasiyalar gəlir ki, bizə bəzi Qarabağa Ermənistan üzərindən gəlmək istəyən xarici vətəndaşları onlar yönəldirlər ki, gedin Azərbaycan dövlətindən razılıq alın və ondan sonra biz sizi buraxaq. İndi bunu da qiymətləndirmək lazımdır. Bəli, yəni onu deyirəm, bəli. Amma ümumi götürəndə, baxın, dünən onlar, dünən mi, sırağa gün mü, bu
Qarabağ hərəkatının, Artsaq hərəkatının il dönümünü qeyd edirlər. Həmin o sülhməramlıların keşi, nədir bu keşi də götürüb gətirib özü ilə. Yəni illah da bu orada olan sülhməramlılar o qədər mi dindardılar ki, hələ bir yanlarına bir keşi də salıb gəlir. Bu keşi durub məsələn gedib orada Arayikin yanında. Bunu nə deyək biz buna? Necə qiymətləndirək bu məsələni? Ümumiyyətlə əslində bu bir aqressivlik yaratmaq kimi də görünür axı. Bəli. Biz deyirik ki, yaxşı, məsələni bitirmişik, bundan sonra orada olan ermənilər də bizim vətəndaşımızdır. Biz onları qəbul etməyə hazırıq və onlara da gələcəkdə gəlsinlər, yaşasınlar harda istəyirlər. İstəyir Qarabağda yaşasın, istəyir Gəncədə yaşasın. Yəni bizim vətəndaşımız kimi, tam özünü Azərbaycan vətəndaşı kimi aparacaqsa, gəlib yaşayacaqlar. Biz ki, digər xalqlar Azərbaycanda rahat şəkildə hər birimiz yaşayırıq, bütün konstitusiyon hüquqlarımızdan istifadə edirik. Onlar da olsun Azərbaycan vətəndaşlarının bir hissəsi. Yox olmayacaqsa, belə deyək də, yəni bunlar separatçılıqla məşğul olacaqlarsa, belə yeri gəlmişkən, İnşallah bir aydan, iki aydan sonra hava şəraiti imkan verəcək ki, Azərbaycan ordusu girsin, bizim xüsusi təyinatlılarımız, dövlət təhlükəsizlik xidməti girib orada yəqin ki, mən düşünürəm, terror əməliyyatlarını gücləndirmək lazım gələcəkdir. Çünki biz bilirik ki, hələ də o meşələrdə çaqqal kimi gizlənən bu ermənilərin sürüləri var. Yəni bunları da indi hava şəraiti düzəlsin, imkan olan kimi bunlara qarşı terror əməliyyatları keçirmək lazımdır. Onların da belə deyək, başın əzmək lazımdır. Ondan sonra orada olan o qüvvələrin çox ağıllanacaqlar yenə. Necə ki, indiyə qədər ağıllandılar. Bax, bu məsələdə mən sülhməramlıların yanaşmasının o qədər də təqdir eləmirəm. Arzuman məhəm, elə bayaq toxunduz, elə mütəmadi deyiriz ki, yəni görüşlər keçirilməsi Arayiklə General Muradov arasında. Bu tez-tez görüşlərin keçirilməsi nədən danışırlar görəm? Nəyə hesablanır? Hər halda xeyirə bir şey yoxdur. Bəli, hər halda bir xeyirə bir şey yoxdur. Yəni Arayik Azərbaycan dövləti tərəfindən axtarışa verilmiş adamdır. Yəni Rüstəm Muradov onunla kim kimi danışır, nə kimi danışır, hansı qurumun rəhbəri kimi danışır, illah da hər gün bunların bir yerdə olmasına nə hacət var ki? Rüstəm Muradov bir dəfə də görüşsün Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri ilə də bir təşəbbüs göstərsin, onların da fikirlərini alsın. Yəni yaxşı bir şey görmürəm. Qarabağda hadisələrin bundan sonraki inkişafı barədə nə deyə bilərsiniz? Yəni bölgədə separatizmin kökünü kəsmək mümkün olacaqdır. Bir mənalı şəkildə deyirəm. Hansı burada bizim mümkün olacaq? Birincisi, bundan sonraki dönəm bizim iqtisadi gücümüzün, iqtisadi diplomatik gücümüzün artırılması nəticəsində baş verəcək. Bax, belə kommunikasiyaların açılması nəticəsində Azərbaycan kifayət qədər iqtisadi gücə malik olacaq və bunu həm dünya görəcək. Biz Qarabağda o quruculuq işləri ki aparacaq. Baxın, biz orada bir nümunə kimi göstərəcək ki, bu ermənilərin yanaşması idi orada vandalizm hərəkətlərinin baş verməsi ilə dövlət başçımızın da dediyi kimi vəhşi qəbilə yanaşmasını qoymuşlar. Amma görün indi biz çox qısa müddətdə Qarabağda hansı layihələrə biz imza atacaq. Bu, dünya ictimaiyyəti də bunu görəcək. Ermənilər də görəcək. Qarabağda yaşayan ermənilər də görəcək. Ermənistan da görəcək. Ümumiyyətlə, bir belə bir düşüncəm var. Ermənilərin, Ermənistan dövlətinin belə deyək də, elə başı normal işləsə, elə Azərbaycanın tərkibində ümumiyyətlə bir müxtariyyət olar bu Ermənistan dövləti. Aydın. Rafiq Əsədov belə fikir bildirib, sual bildiribsə ki, Arzuman bəyə sualım budur ki, biz nə vaxt Laçın dəhlizində öz gömrüyümüzü yerləşdirib ora nəzarət edəcəyik? İnşallah çox qısa zamanda. Baxın, bax bayaq öndə də dedim, əgər hörmətli izləyicimiz başdan baxıbsa bu məsələyə, necə ki güvənmişik dövlət başçımıza, bundan sonra da güvənməliyik. Çünki bizə çox ciddi qələbələri bəxş edib dövlət başçımız. Bax, o dediyiniz məsələ, o sual xırda nüanslardır. Bəli, çətin qəbul olunacaq məsələdir. Amma biz burada da səbirli olacaq, güclənəcəyik. Bax, yenə deyirəm, nə qədər antiterror əməliyyatları nəticəsində, nə qədər onların biz orada terrorçularını zərərsizləşdirdik. Öldürülən öldürüldü, əsir götürülən gətirildi, əsir götürüldü. Yəni, baxın, Moskva görüşündə Paşinyan bir mənalı şəkildə o terrorçuları hərbi əsir kimi qiymətləndirmək istəyir. Yox, müharibə bitib. Bundan sonra olacaq məsələ antiterror hərəkətləridir. Bizim öz daxilimizdə olan Azərbaycan dövlətinə qarşı təhdidçi hərəkətlərə yol verin, terrorçuların zərərsizləşdirilməsi olacaqdır. Və inşallah ki, çox qısa zamanda bizim digər bölgələrimizdə də Azərbaycan bayrağı dalğalanacaq və bütün Azərbaycan konstitusiyası tam olaraq həmin bölgələrimizdə də işləyəcək, o cümlədən də Laçın koridorunda. Zakir Əhmli belə bir sual verirsə, Arzuman müəllim, siyasi partiyaların sosial bazası say etibarilə nə qədər olmalıdır ki, partiya kimi fəaliyyət göstərə bilsin? Partiyalar var ki, 20 nəfərdən ibarətdir, bu nə dərəcədə düzgündür? Ümumiyyətlə, normal
belə deyək də, tutaq ki, Amerikada üzvülük məsələsinə partiyalar o qədər də fikir vermir. Düzdür, təbii ki, onların rəsmi şəkildə üzvləri olur, amma onlar öz reytinglərini ictimai rəy sorğuları nəticəsində müəyyənləşdirirlər. Və hər bölgələrdə onların təmsilçiləri olur, bölgədə zaman zaman o partiyalar özlərinin nüfuzunun necə olması barədə ictimai rəy sorğuları kesilir. Amma bizim yanaşmamız belədir ki, bizim üzvlərimizin sayı nə qədər çox olarsa, təbliğatçımız da o qədər çox olar. Yəni, burada ikisi paralellik təşkil eləməlidir. Həm mətbuat üzərindən, büyük sosial şəbəkələr, televiziyalar imkan verir bu təbliğata varmağa. Eyni zamanda bölgədə, yerlərdə o partiyanın üzvlərinin nə qədər çox olması üstünlük verir ki, o partiyanın yerlərdə təbliğatı daha çox olsun və partiyanın ümumilikdə reytinginin inkişafına təsir göstərsin. O baxımdan ikisindən də yararlanmaq lazımdır partiyalar üçün. Azman, son iki sual vermək istəyirəm. Bəzi müxalifət nümayəndələri sosial şəbəkələrdən bir növ xalqa dərs keçir, onlara yol göstərirlər. Həmin şəxslər xalqa yol göstərməyə nə dərəcə haqlar çatır? Baxın, Ceyhun bəy, baxın, bax, belə deyək, bir ağır yük deyək də, ştank qaldırmaq. Biz bir o ağırlıq qaldırana, onun bilirik ki, ən çox qaldırdığı rekord 120 kiloqram olur da. Biz ondan tələb edirik ki, sən 200 kiloqram qaldır. Amma özümüz heç 50 kiloqram da qaldıra bilmirik axı. O xalqa dərs keçənlərə deyirəm ki, meydan var, girin, göstərin gücünüzü. Axı siz biz zamanlar deyirik ki, xalq bu iqtidar istəmir, xalq bu iqtidar istəmir. Bu iqtidar Qarabağda heç bir əlləyiş etmir. Amma tam əksi olur axı. Əgər doğrudan da xalq bu iqtidarı, nəinki bu iqtidarı, bir iqtidarı xalq istəmirsə, o iqtidar orada qala bilməz. Deməli, xalqın istəyi var ki, iqtidar yerindədir. Yox, əgər xalqın hamısı bizi dəstəkləyir deyirsə, siz niyə hakimiyyətdə deyilsiniz? Ona görə dərs keçmək yəni asan işdir. Təcrübədə. Çıxın, qabağa göstərin. Sizin fikrinizə bu müxalif qüvvələrin bacarığı, bilikləri bundan ibarətdir, yoxsa bunu planlı şəkildə? Yox, qara güruhçuluqdur. Qara güruhçuluqdur. Onlar dəqiq bilirlər ki, elektoral bazaları yoxdur bunların. Və artıq, bilirsiniz, 30 ildir eyni sezi, bu şizofreniyadır. 30 ildir, kim dəyişmir fikrini? Dəlilər və ölülər də. Bunlar ya dəlidir, ya ölü. Siz nə bilir? Bunun bir fikir dəyişməlidir. Dünya inkişaf edir, bunlar yenə 30 il bundan öncəki, hətta biraz da qabağa gedir, 88-dəki düşüncə ilə yaşayırlar. Arzuman mən, minnətdarım sizə. Təşəkkür edirəm, dəvətinizi qəbul etdiniz. Suallarımız ətrafında dolğun məlumat verdiniz. Minnətdarım, bir daha tamaşaçılarını diqqətə çatdırım ki, studiyamızın qonağı Ana Vətən Partiyasının sədr müavini Arzuman Abdulkərimov idi. Sağ olun, salamat qalın.